Son 3 il ərzində keçirilmiş hərbi əməliyyatlar, o cümlədən Fərrux əməliyyatı, Sarıbaba 40-qız əməliyyatı və digər hərbi əməliyyatlar həm bizim strateji mövqelərimizi böyük dərəcədə yaxşılaşdırmışdır. Eyni zamanda Ermənistana göndərilmiş bir mesaj idi ki, bizi heç kim və heç nə dayandıra bilməz. Qarabağ Azərbaycan torpağıdır və burada biz vəziyyəti diktə edirik və siz dərhal silahlı qüvvələrinizi bizim torpaqlarımızdan çıxarmalısınız. Əgər o vaxt mənim sözümə baxsaydılar, sentyabr ayında keçirilmiş antiterror əməliyyatına ehtiyac qalmazdır. Bütün onların bəlalarının səbəbkarları elə onların özləridir. Və onların bəlaları təkcə 3 il bundan əvvəl başlamayıb. Hələ 90-cı illərin əvvəlində başlayıb. O vaxt Azərbaycan çörəyini yemiş, Azərbaycan suyunu içmiş nankör kütlə Azərbaycana qarşı bax bu meydanda ərazi iddiası qaldırmışdır. Bax bu binada Azərbaycan dövləti tərəfindən vaxtı ilə inşa edilmiş binada Azərbaycana qarşı məkirli planlar hazırlanırdı. Erməni xalqının bəlalarının səbəbkarları Ermənistana rəhbərlik etmiş bütün şəxslərdir. Onlar hesab edirlər ki, bizim torpaqlarımızı əbədi işğal altında saxlayacaqlar. Özləri o qədər buna inanmışlar ki, xarici tərəfdaşları da inandırmağa çalışırlar ki, onların güclü orduları var, onların güclü potensialı var, güclü himayədarları var və Azərbaycan heç vaxt torpaqları hərbi yolla azad etməyə cürət etməyəcək. Və onların dərmanına su tökənlər, bugün də onların arxasında dayanmış bəzi ölkələr, onlarla bu məsuliyyəti 100% bölüşürlər. Biz isə deyirdik ki, heç vaxt biz vəziyyətlə barışmayacağıq və bunu gizlətmirdik. Nə qədər bizə deyilmişdi ki, Azərbaycan-Ermənistan münaqişəsinin hərbi həlli yoxdur. Mən isə deyirdim ki, sülh yolu ilə bu məsələ həll olunmasa, bizim başqa çarəmiz qalmayacaq. Və 44 gün ərzində göstərdiyimiz qəhrəmanlıq, peşəkarlıq, əfsuslar olsun ki, Ermənistan rəhbərliyinə dərs olmadı.